Hoş gördü Meydan TV'nin hörmətli tamaşaçıları. Bugün biz Beynəlxalq İnsan Haqları Günü 10 dekabrdan söhbət edəcəyik. Həm söhbətlərimiz 2013-cü ildə həbs olunan, 8 il azadlıqdan məhrum edilən Beynəlxalq Amnistiya Təşkilatının vicdan məhbusu elan etdiyi İlkin Rüstəmzadənin anası Atlas Hüseynova və 2014-cü ildə elə 10 dekabrda Beynəlxalq İnsan Haqları Günündə vəkili fəaliyyətə dayandırılan Xalid Bağırovdur. Atlas Hanım, 10 dekabr İnsan Haqları Günüdür və sizin oğlunuz həbsxanadadır. Sonunda nə vaxt görüşmüşsünüz onunla? 6-sı, dekabrın 6-sı, ikinci gün. Necədir vəziyyəti? Yaxşıdır, şikayəti yoxdur hələ bir şeydən. Biraz ümumi cəza çəkmə müəssisəsində vəziyyət soyuqdur. Hələdən 10-cu kolon hamı bilir də harada yerləşir, yolları bərbad, açıq düzənlikdə yerləşir, küləkdən, soyuqdan. Çox çətindir, orada şərait bilirəm ki, çətindir, amma ikinin heç bir şikayəti yoxdur. Ümumiyyətlə, belə deyək də, onun yollarla bağlı, onların kolondakı hava şəraiti, soyuqla bağlı hazır şikayət olubmu? Məhbuslar tərəfindən, valideynlər tərəfindən? Müraciət olunub, amma elə bir nəticə yoxdur deyəsən. İçəridə olur, atapliyanlar işləyir, istilik qızdırıcılar işləyir hərdə, amma sən arada bir... Bir də ki, siz nəyə qoyub, nə axtarırsınız? Bakının mərkəzində görə normal işləyir ki, cəza çəkmə müəssisəsində normal işləyir. Mən müəlliməyəm, məktəbdə, məktəbin bir tərəfinə gəlir istilik qızdırıcılar, istilik. Bir tərəfində yoxdur. Sinifin biri istilik, biri soyuq. Siz hələ cəza çəkmə müəssisəsində deyirsiniz. Bütün Azərbaycanın problemidir. Xalid bəy, 10 dekabrda vəkillik fəaliyyətiniz dayandırılıbdır. Necə təəssürat buraxdı bu hadisənin özü? 2 ildir vəkilliklə belə deyək, məşğul olmuşsunuz. Bu məsələni 2 aspektə bölsək, bir şəxsi tərəfdən etkiləyə bildim məni şəxsən. Qeyd edim ki, heç bir mənim problemimdə yox olmadı. Yəni, mən zaten hazır idim ki, hər bir təzyiqlə rastlaşa bilərdim. Məşğul olduğum sahənin nədən ibarət olduğunu çox gözəl aydın bilirdim. Və təbii ki, belə bir şəraitdə vəkillikdən çıxarılma da mümkün idi, hələ başqa təqiblər də mümkün idi. O baxımdan, mən üçün o baxımdan belə bir, ciddi bir, belə deyək, psixoloji bir gərginlik olmadı. Amma digər tərəfdən bir narahatçılıq da oldu ki, xeyli dostlarımız bugün ciddi problemlərlə üzləşirlər, həbslər davam edir. Lakin biraz əlimiz çatmır onlara, yardımına qaçmağa. Bax, bu tərəfdən biraz narahatçılıq olur. Belə deyim. Azərbaycanda insan haqlarının durumu necədir? Biz sual ola bilsin ki, ritorik ola bilər, amma hər halda bugündən danışırsa, biz bu barədə danışmaq lazımdır. Aydındır. İnsan, Azərbaycanda insan hüquqlarının durumu ilə bağlı bu artıq bilinən məsələdir. Yəni, bundan bağlı dəfələrlə monitorinqlər var, monitorinqin nəticələri var, hesabatlar var. İnsan hüquqlarının bütün sferaları, istəyir siyasi vətəndaş hüquqları olsun, istəyir sosial, iqtisadi, mədəni hüquqları olsun, bütün sferalarda pozuntular var, mövcud pozuntular var. Çünki əslində, bilirsiniz, insan hüquqlarının üzərində qurulmuş bir dövlətin təməlində bu oturuşmalıdır. Oturuşmuyor mu? Təbii ki, oturuşmuyor. Məsələn, hansı adım etməsini edirəm? Gəlin, insan hüquq azadlıqlarının oturuşduğu cəmiyyətlərə bir baxaq. İlkin olaraq ABŞ dövləti yaralanda və yaxud da müasir Fransa dövləti qurulanda nə ilə başladılar qurmağa? İnsan hüquqları bəyannaməsini qəbul etməklə. Yəni, xalq qalxdı, yeni dövlət qururdu və yeni dövlətin qarşısında qoyduğu ən böyük şərt insan hüquqlarının tanınmasıydı. Və dövlət bunun üzərində qurulurdu ki, dövlət üzərinə öhdəlik götürürdü ki, insanların haqlarını, azadlıqlarını tanıyacaq. Və sonra konstitusiyalar qəbul olunanda da həmin hüquq azadlıqlar həmin konstitusiyada oturdu və dövlətin boynuna bir öhdəlik kimi qaldı ki, insan hüquq azadlıqlarını təmin etməlidir. Amma Azərbaycanda dövlət heç vaxt bunun üzərində qurulmayıb. Yəni, biz dövlətimizi quranda belə insan hüquq azadlıqları haqqında anlayışlarımız belə kövrək idi, belə zəif idi. Və sonradan biz anladıq ki, Avropa İnsan Hüquqları Konvensiyası var, Beynəlxalq Pakt var, vətəndaş və siyasi hüquqlar haqqında Beynəlxalq Pakt var və digər hüquqlar haqqında sənədlər var. Biz o sənədləri yeni-yeni öyrənməyə başladıq, insan hüquqları mütəxəssisləri qazanmağa başladıq və bugün hələ biz insanın, belə deyək də, neçə faiz Azərbaycan insanına insan hüquq və azadlıqları nədir?
anlayışını başsala bilmişik. Və yaxud da ki, dövlət məmuruna başsala bilmişik ki, sən ona görə dövlət məmurusan ki, vətəndaşla sənin aranda insan hüquq azadlıqları üzərindən bir ictimai münasibət yarandır. Və yəni, bu bütün bu sistem formaları. Və gecikdiyimiz üçün ilkin üstəmzadələr yarandı Azərbaycan cəmiyyətində. Təbii ki, ilkin üstəmzadələr yarandı, digər pozuntular yarandı. Bu təkcə bilirsiniz, ən önəmli tərəfi, ən bariz görünən tərəfi siyasi məhbus problemidir. Azadlıqlar, azadlıq hüququnun pozulması. Ona gələcək. Amma bu hüquq təkcə bu hüquqla məhdudlaşmır. Bütün sahələrdə hüquq pozuntuları var. Atas xanım, ilkin haqqında çox yazılıbdır, özünüzün müsahibələri yerdi. Mən elə, hər halda meydan temiyə də tamaşa sözüm, bir aydınlıq olsun, soruşmasın. İlkin üstəmizədə niyə tutdular? Maddələr bəlandı, huliqandı, 221. Huliqandır mı o? Yəqin ki, ilkin tanıyanlar bilir. Siz bayaq Xalit Bey'e sual dediniz, bu hüquqların pozulması haqqında. Əslində, ilkin də hüquqları pozuldu. İlkinin azadlıq hüququ pozuldu. İlkinin təhsil hüququ pozuldu, təhsil yarımçıq qalıb. Sonra İqtisad Universitetinin 4-cü kurs tələbəsiydi. Axırıncı semestrdə qutarmışdı, imtihanlara buraxılırdı ki, mayının 7-si həbs olundu. Bir çox hüquqları pozuldu. Sonra ən azından neçə il artıq onların həbsindən 4-cü ilə keçib. 8 nəfərin eyni maddə ilə tutulan uşaqların hamısını, 7 nəfərini buraxdılar, 1 nəfər üçün qalır. Bəyən bu hüquq pozuntusu deyil, qanun pozuntusu deyil, hüquqların pozuntusu deyil bu. İlkinə qarşı ümumiyyətlə, bəlkə də o siyasi məhbusların hamısından çox haqsızlıq olub. İlkini seçiblər. Bilmirəm ilkin bu xüsusi... Niyə görə seçiblər? Dövlət əhəmiyyətli canidir. Bilmirəm ilkin teröristdir. Bilmirəm bunu. Bunu bəlkə də yuxarıda oturanlar onlar özləri yaxşıdırlar. Bu münasibət nədən doğur? Sadəcə mənələ gəlir ki, ilkini şişirdib, ilkindən bir cinayətkar obrazı yaradıblar. Amma ilkin bütün cəmiyyət də bilir, bütün bunu... hamı bu işə az çox bələd olanlar, hamı bilir ki, ilkin cinayətkar deyil, cani deyil. İlkin sadəcə sözün düzünü deyən bir gəncdir. İlkin gördüyünü görməyə bilməyib. Bəlkə də çoxlarının görüb sustuğunu, yanından keçdiyini ilkin keçə bilmədi yanından. Gördüyünü, o, mən onu həmişə misal çəkirəm. Bizdə ədəbiyyatda Cəlil Məhkuzadənin bir feliyetonu var, anlamaq dərdi. Bəli. Görünür, anlamaq dərdi dəhşətdir hamı üçün. İlkin üçün o anlamaq dərdi. Anladı və bəlasını çəkdi. Bəlkə də çox anlamırdı, yəni heç böyrünə də keçib gedir. Sadəcə belə olur ki, ilkin hüquqları pozulur. Məsələn, mən onlar bəlkə də hamısı bir yerdə həbsdə olanda demirəm, Allah hamının qapısını açsın, hamı evinə, ailəsinə qovuşsun, heç bir ailə gözü yolda qalmasın. Amma sadəcə bilirsiniz, bunlar bir tutulmuşdular. Bəli. Bu 7 nəfərin azad olunub, 1 nəfərin hələ bugünə qədər həbsxanada saxlanmağı, üstə gəl onu sıxışdırılmağı, nə bilim, nəsə müxtəlif adlar qoyulmağı bunun üstünə, biraz valideyn kimi bizi çox narahat edir. Axı, madam ki, da bunlar hamısı buraxıldı, niyə buraxılmasın? Bu gənc uşaqdır, bu cavan oğlandır. Öz də mən ilkinindir, öz övladım olduğu üçün demirəm. Mən ilkini tanıyıram, ilkini tanıyanlar da bilir. Bunu mənli də mənsiz də deyirlər ki, ilkin ki, çox vətənpərvər, çox belə elin obasına bağlı, haqsızlığa dözməyən, yalana dözməyən bir övladdır ilkin. Tanıyanlar bilir. Xanım, bilmirəm nə. Siz ilkinin vəkil olmuşsunuz da. Mən bildiyimə görə o məhkəmədə qalxıb deyilmişim, cənab hakim, mən burada niyə oturduğumu bilmirəm. Doğrudan da onun maddəsi də belə deyək, o tutulması da nidaslarla bağlı deyildi. Bu iş Avropa Məhkəməsinə gedibmi? Belə deyim ki, ilk əvvəl onun verilən iddiamlara münasibət bildirim. Əslində, ilkinə verilən iddiamların ümumiyyətlə dəhşət dərəcədə absurdluğu var idi. Digərlərinə verilən iddiamlar qondarma olsa da, amma belə deyək, müəyyən qədər əsaslandırılmağa çalışılmış bir sübutlar, qondarılmış sübutlara bağlı idi. Amma ilkinlə bağlı heç bir sübut da gətirilməmişdi, qondarılmamışdı. Sadəcə absurdcasına ittiham verilmişdi. Məsələn, bayaq özünüz ittihamdan birinin adını çəkdiniz ki, xuliqanlıqda ittiham olunurdu və fikir verin, diqqət baxın ki, ilkinlə bağlı yazılmış ittihamın fabulasında, cümləsində xuliqanlıq necə təsvir olunurdu? Rəqsi kameraya çəkib YouTube-a yerləşdirməklə xuliqanlıq. Yəni xuliqanlıq əməli bir acı kameraya çəkmək və YouTube-a yerləşdirmək. Bu analoq olmayan bir şeydir. Yəni bunu xuliqanlıqla necə əlaqələndirmək olar? Yəni sabah ağaca çıxıb alma dəyməyi də xuliqanlıq saymaq olar və yaxud da ki
qaça-qaça yol keçməyi də bilirsiniz, hər nəyə xuliqanlıq adı qatmaq olar. Fark və üzrüm sözü keçirəm. Axı o da çubuq olunmadı. Əslində onda mehman gəldi ki, mən çəkmişəm, mən yerləşdim. Kim tamaşaçı olub orada? Əslində o da sübut olunmadı. Çünki orada da Mehman Hüseynovun açıq ifadəsi həm istintaqda var idi, həm məhkəmədə var idi ki, bunu kameraya çəkən, YouTube-a yerləşdirən də mənəm. Əslində istintaq özü də YouTube-dan çıxartmışdı, həmən səhifəni çıxartmışdı və işin içinə tikmişdi və orada bilirsiniz də YouTube-a yerləşdirən belə deyək, aban nə deyək, belə deyək, profilin adı var. Orada yazmışdı Mehman Hüseynov falan tarixdə yerləşdirilib. Hər bir absurd doğrusunda idi ki, bunlar qeyd edirdilər ki, onu bir 1 martda yerləşdiriblər. Yerləşdirib İlkin Rüstəmzadə. Hətta onların YouTube-dan çıxartdığı şeydə həmin sənədi göstərilir ki, 27 fevralda. Yəni hətta o rəqəm də uyğun gəlmir. Yəni, bütün absurd teatr idi. Bütün. O bu digər ittihamlara gələndə ki, o belə ixtişaş salınması, silahların əldə olunmuş silah saxlanması, bunun da bəlli idi ki, heç bir nə ifadədə, heç nə də yox idi. Çünki orada qondarılmış ifadədə Nida üzvlərinin adı gedirdi və ikinci üstəmizdə də həmin zaman heç Nida üzvü deyildi. Yəni, heç bir əlaqəsi yoxdur. Yəni, orada qondarılmış şahid ifadəsi var idi ki, güya kimsə birisi bir qondu, bir yalancı şahid var idi ki, göstərirdi ki, güya bu adamlar yığışıb qərar veriblər ki, molotov kokteldən istifadə olunsun, ixtişaş törədilsin filan bəsməkən. Hətta onun ifadəsi, qondarılmış ifadəsində həmin adamların adının içində ikinci üstəmizdən adı yox. Bütün hallarda belə bir sualsiz, belə bir fikir işləsiz, absurd. Sırf Azərbaycanda insan haqlarının özü müdafiəsi belə yazılır. Bunda insan haqlarının münasibətinin özü absurd deyilmi hükumət tərəfindən? Ümumiyyətlə, azərbaycanlı insanlarla münasibət yoxdur. Yəni bir münasibət bilirsiniz də, ümumiyyətlə belə qavram yoxdur. Yəni şəxslə dövlət arasında, vətəndaşla dövlət arasında bu anlam yoxdur. Yəni necə bunu bir haqqın var? Amma hökumət nümayəndələri başda prezident olmaqla bildirirlər ki, Azərbaycanda insan haqları qorunur, hər bir vətəndaşın dövlət tərəfindən. Yox, onlar rəsmən deyə bilirlər hardasa, amma münasibətdə bu görünmür. Məsələn, vətəndaş yazırlar ki, vətəndaş dövlətə kömək eləmədi. Niyə kömək eləmədi vətəndaş dövlətə? Axı, vətəndaş dövləti ona görə yaratmışdı ki, dövlət ona kömək eləsin. Yoxsa vətəndaş dövləti niyə yaradırdı? Gedib elə küçədə meşədə yaşayardı da, ayı kimi, canavar kimi. Dövlət ona görə yaxdır ki, dövlət onun kömək eləsin yaşamağa. Onun nəqliyyatını təmin eləsin, işıq versin, ona düzət, hamısını eləsin. Yox, indi dövlət ki, sən mənə kömək elə. Sən mənə kömək edirdin yaxşı vaxtında, indi məndən kömək istəyirsən. Yəni, bu anlayışlar yoxdur, bu formalaşmayıb bizdə. Elə dünənləri İqtisad İnkişaf Naziri Şahin Mustafa da dedi ki, bəs SOKAR ona görə qiyməti qaldırılıb ki, tarif şurası. SOKAR zərərlə üzləşibdir. Yəni, bu artıq bir işarə idi ki, vətəndaş kömək eləsin. Bəli, bəli. Baxın, indi mən də deyirəm, bu SOKAR yaxşı vaxtlarında zərərlə işləmədiyi dövrdə insan hüquqlarının inkişafına nə qədər pul ayırmışdı? İndi pis gündə yaşayan insanlardan pul istəyirlər. Deməli, vətəndaşların kamul haqları da pozulur da. Təbii ki, sosial haqları bu. Vətəndaşın sosial haqlarıdır. Bu mədəni haqlardır. Haqlar hamısı insan haqları, bilirsiniz, çox geniş anlayışdır. Orada siyasi, mülki, vətəndaş və yaxud da ki, mədəni səsal, iqtisadi hüquqları var. Hamısı var. Atlas xanım, sonuncu dəfə İlkin ilə görüşəndə onun şikayətləri oldu mu nədənsə? Yox, İlkin ümumiyyətlə şikayət eləməyi sevmir. Olsa da bizə problemlərini bildirmir. Amma üzr istəyirəm, mən bir şeyi yada salım, bayaq yadımdan çıxdı. Bu insan haqlarının pozulması İlkinin simasında çox pozulub. İndi bəyə Xalit bəy də yadıma düşdü. Məsələn, İlkinin işindən Avropa Məhkəməsinə gedən işlər. İlkin 3 dəfə həbs olunub. Bir dəfə 7 sutqalıq, bir dəfə 15, sonra bu axırıncı iş. İlkinin bir dənə işi orada qeydə alınıb. O sutqalıq işini bilmirəm, həftəlik yoxsa 15 gündür o işi keçib məhkəməyə. Qalan işlər burdan Nemət bəy Kərimli deyir ki, göndərmişəm. İlkin işlər gedib Avropa Məhkəməsinə çıxmır. Bilmirəm hansı görünməz əlsə burada poçt sistemi düzgün işləmir, yoxsa qəsd var. Necədirsə ikinci gedib çıxmayıb ora. O məsələ problem var ki, Azərbaycanda göndərilir işlər. Bax, məsələn, yenə maraqlı burasıdır ki, o bir uşaqların, o birisinin idarəçilərin işləri bu dəqiqə Avropa Məhkəməsindədir. İlkinin bir işi keçib kommunikasiyadan, o da sutqalıq olan işi. İlkinin bir əsas bu, güya da, cinayət işi. Deyəsən, biri deyirlər. İki izbat işi. O əsas işi gedib çatmayıb. Nemət bəyə deyir, göndərmişəm, gedib çatmayıb. Yekun işi də gedib, mən göndərmişəm. O dörd nidası ilə birlikdə, o iş, bütün məhkəmələrdən sonra ədalətli mühakimə olunmama hüquqi ilə bağlı o işdə qeydiyyatda. Niyə belə keçib qeydiyyatda? Ümumiyyətlə, bax dediyim kimi, İlkin şikayətlənməyi sevmir, nə vaxt gedirik? Yüksək əhval-ruhi ilə evə zəng vurur, elə bilirsən ki, hardasa sanatoriyadan zəng vurur. Elə danışır ki, heç nə yoxdur, narahat olmayın, yaxşı olacaq hər şey.
Belə heç bir şikayəti yoxdur. Ümumiyyətlə o şikayətlənməyi sevmir. Qidanı evdən aparırıq. Ərzaq 15 gündən bir görüşdür, ayda 2 dəfə. Gedirik də nə lazımdır aparırıq. Başqa çıxış yolu yoxdur. Halid bəy, ümumiyyətlə son vaxtlar ilə o şikayətlərlə bağlı başqa həmkarlarınız da danışdı mətbuatda ki, bəs göndərilən şikayətlər Azərbaycandan kənara çıxmır. Əngəllər yaradılır. Bəli. Məsələn, Elçin Sadıqov bu barədə danışıbdır, başqaları da olub deyibdir. Ana ümumiyyətli də keçmiş siyasi məhbus, vicdan məhbusu danışıbdır. Bu barədə nə deyirlər, belə bir problem varmı? Ara sıra... O da insan hüquqları məsələsidir. Bu, daha çox qeyd edim ki, bu insan hüquqları məsələsi birbaşa insan hüquqları məsələsi olmasıdır. Amma bir texniki təminat tərəfidir məsələnin. Çünki birisi insan hüquqları hüquq azadlıqlarını təmin edilməsi ilə yanaşı, onların təmin edilməsinə nəzarətin olunması da çox önəmlidir. Avropa İnsan Hüquqları Məhkəməsi Azərbaycan dövlətinin Azərbaycanda insan hüquq azadlıqlarına təmin edilməsinə nəzarət edən mexanizmlərdən biridir. Və belə mexanizm görünən də odur ki, Azərbaycan hökuməti nəinki Azərbaycan vətəndaşlarının insan hüquq azadlıqlarını təmin edir, hətta onların bu mexanizmlərə, bu nəzarət mexanizmlərə çatılmalarına da əngəl yaradır. Çünki ən çox yaranan problem kimlə bağlıdır? Ən çox yaranan problem Azərpoçtla bağlıdır. Azərpoç dövlət müəssisəsidir. Dövlətin nəzarətində, Rabitə Nazirliyinin nəzarətində olan bir müəssisədir. Dövlət çatdırma bir şirkətidir. Və bu problem təkcə Elçin Sadıqovla, vəkil Elçin Sadıqovla bağlı olmayıb. Bu problem vəkil Cavad Cavadov da rastlaşıb, Talib Ağızadənin işinin şikayətini göndərərkən, Şəlah Ümbətova Seymur Əzənin şikayətini göndərərkən bu problemlə rastlaşıb. Hətta biz iki şikayət yer gəlmişik, biz insan, Avropa İnsan Hüquqları Məhkəməsinə yox, BMT-nin İnsan Hüquqları Komitəsinə yer gəlmişik, bu da bir məhkəmə tipli bir işlərə baxan bir orqandır. Biz də Dursdakı cinayət işi ilə bağlı ona göndərmişdik. Hər iki şikayətlə bağlı bugün heç bir məlumatdır, yoxdur. Yəni bu ciddi bir problemdir və görünən odur ki, axır zaman Avropa Məhkəməsi Azərbaycanla bağlı 3-4 qərar qəbul edib ki, Azərbaycan hökuməti Avropa Məhkəməsində işlərin aparılmasına mane törədir. Yəni, bu, görünür ki, bu məsələni də artıq Avropa Məhkəməsinin gündəminə çıxartmaq lazım ki, növbəti bir maneə üsulu bu poçt vasitəsindən problemlərin yaranmasıdır. Və İlkin Rüstəmzadənin o məsələsinə də qeyd edim ki, çox təəssüf edirəm ki, bu problemlə kənardan tanış oldum. İlkin Rüstəmzadənin o 8 nəfərin həbsi ilə, həbs məsələsində baxılması zamanı İlkin Rüstəmzadənin həbsi ilə bağlı çox ciddi anlaşılmazlıq oldu məhkəmə ilə vəkil arasında. Məktublaşmalara baxırsan, bir-birini anlamama, bir şey məhkəmə sən vəkildən başqa şey tələb edir, vəkil başqa cavab verir. Belə bir anlaşılmazlıq nəticəsində Avropa Məhkəməsi hesab edib ki, tərəflər maraqlarını itirib işin aparılmasına və işi siyahadan çıxardı. Yəni, çox belə bilirək ki, təəssüf doğuracaq bir hadisədir. Nə qədər cəhd olunsa ki, biz məktublara təqdim elədi məhkəmə ki, axı sizin yazdığınız məktublara bu şəkildə cavab gəlib. Yer gəlmişsən, orada bir sənəd istəyib Avropa Məhkəməsi və həmin məktubu vəkil almır. Və cavab da yazır ki, mən bu məktubu almamışam. Belə bir şey olmuyor, din deyəcəm də. Yəni, çox qəribə bir durumdur. Yəni, poçtun da bəlkə burada rolu var. Dedik ki, məktub gəlib çatmayıb. Məktub, məsələn, o qərarın sürətini istəyir. Çox ciddi problemdir. Qərarın sürətini istəyir və ümumiyyətlə vəkilin bundan xəbəri yoxdur. Onlar 10 gün sonra Avropa Məhkəməsinə məktub yazır ki, mən sizin bununla bağlı məktubunuzu aldım, başqa heç nə almamışam, nömrə almamışam sizdən. Sonra o başqa bir işin nömrəsini göndərir, intiqam müəllimi məktubunu göndərir səhvən Neymət Kərimliyə. Yeni Avropa Məhkəməsi. Belə bir anlaşılmaz yazışma gedir və nəticədə iş Avropa Məhkəməsi hesab edir ki, bunlar tərəflər qərarı göndərmədiyinə görə maraqlarını itiriblər işin baxılmasına. Bu da bir absurdluqdur. Absurdluqdur, yəni ki, nəhayət yekuna gələk, bu absurd teatr Azərbaycan nə vaxtdan davam edəcək? Son sual, Atlas xanım. Bir vicdan məhbusunun anası kimi. Ümid ən sonda ölür. Ümid eləyək. Əslində qalsa, biz vəkillər və həmçin siyasi məhbuslar bir mücadilə verən adamlarıq. Mücadilənin yalnız o adamlar verə bilir ki, mücadilənin nəticəsinə inanır və gözləyir onu. Yoxsa nəticəsiz bir şeyə görə mücadilə vermək, onun üçün xoşluq olardı.
hətta Dolçukhunt'un da bir xəyali ümid elədi, inadı bir Dulcinea idi da. Dulcinea, yer dərmanı döyüşürdü. Amma bunlar olmasa biz ümumiyyətlə bu işi görə bilmərik. Yəni, əlimizi yerə qoyub bitirərik hər şey, hər bir yolu. Hörmətli meydan təməyən tamaşaçıları, 10 dekabr Beynəlxalq İnsan Haqları günündə çalışaq hamımız öz haqqımızı tələb eləyək və birimizin haqqını qoruyaq.